Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Əli Mirəliyev ağır vəziyyətdə xəstəxanaya aparılıb. Konkret Azov24.com istinadən xəbər verir ki, bu barədə ARV kanalında yayımlanan Elgizlə izlə verilişində məlumat verilib. Müğənninin həyat yoldaşının sözlərinə görə, müğənni son 3 gündə özünü pis hiss edib və xəstəxanaya yerləşdirilib. Onun əməliyyat olunub-olunmaması analizlərin cavabından sonra müəyyən olunacaq. Allah şəfa versin, Allah kömək olsun.